Deməli, bu layihəmiz bizim cəmiyyətin sosial-psixoloji vəziyyətinə bir daha fərqli bir baxış yaradacaq. Elə bil hisslərim məndən axır, məndən geriyə heç nə qalmır sanki, heç kim olmur. Kənan İsmail tədbirin aparıcısı. Qəlbin 3 səhnəsi çox böyük zəhmətlə ərsəyə gəlib, böyük kollektiv çalışıb. Sponsorlarımız Surə Sur şirkəti, media tərəfdaşımız Motivator platformasına təşəkkür edirik. Qəlbin 3 səhnəsi layihəsi Azərbaycanda ilk dəfə bu formatda keçirilən interaktiv təlim və psixoloji tamaşa layihəsidir. Sənin pişirdiyin bundan artıq olmayacaq ki, hələ bir təzəsində pişir. Niyə elə deyirsən? Mən əlimdən gələni eləmişəm. Qardaş, bu nə əziyyətli çəkirsən? Nə vaxta qədər evə su daşıyacaqsan? Biz necə eləyim qardaş? Problemin həlli buradadır. Gəl mənim. Black Diamond ilə suyunuzu evinizdə özünüz istehsal edin. Həm su daşımağa son qoyun, həm də keyfiyyətindən tam əmin olun. Deməli, bu layihəmiz bizim cəmiyyətin sosial-psixoloji vəziyyətinə bir daha fərqli bir baxış yaradacaq. Bu layihə Azərbaycanda bir ilkdir, heç vaxt belə bir layihə olmayıb. Bu layihə mənim rəhbərliyim ilə First Shine təşkilat şirkətinin təşkilatçılığı ilə ərsəyə gəlir və layihəmiz mən deyərdim ki, Azərbaycanda bir ilkdir. Bəli, xarici ölkələrdə bu tip layihələr çoxdan keçirilir, amma Azərbaycanda bu ilkdir. Qəlbin 3 səhnəsi layihəsi Azərbaycanda ilk dəfə bu formatda keçirilən interaktiv təlim və psixoloji tamaşa layihəsidir. Düşünürük, hər bir insanın daxilində 3 səhnəsi var. Uşaqlıqdan hər birimizə miras qalmış travmalarımız, daha sonra daxilimizdə özümüzlə, mənliyimizlə olan gərginliklərimiz və bütün münasibətlərdə gizli saxladığımız duyğularımız. Təşəkkür edirəm, çox sağ olun gəldiyiniz üçün. Tədbirdə iştirak etdiyiniz üçün hər birinizə çox böyük təşəkkür edirik, əziz dostlar. Azərbaycanda ilk dəfə Lalə Həmidlinin rəhbərliyi ilə keçirilən bu tədbir psixoloji tamaşa və interaktiv təlim vəhdətində formalaşan insan ruhuna, duyğularına və daxili aləminə toxunan unikal bir layihədir. Sponsorlarımız Le Secret Original Parfums, Surə Sur şirkəti, Bay Təxminə Aksessuars, Nırli Studiyaya, media tərəfdaşımız Media Qrup Mövlud bəyə, Motivator platformasına və Express Xəyalə xanıma təşəkkür edirik. Layihənin ərsəyə gəlməsində hər birinin zəhməti çox böyükdür. İndi isə icazənizlə mən səhnəyə çıxış üçün Qəlbin 3 səhnəsi layihəsinin təşkilatçısı, First Shine şirkətinin təşkilçi direktoru Gülnur xanım Əliyevanı dəvət edirəm. Alqışlar. Hər birinizi salamlayıram. Zalda birçoxunuz məni tanıyırsınız. 6 ildir demək olar ki, bu sahədə fəaliyyət göstərirəm. Amma ilk dəfədir bu qədər həyəcanlıyam. Çünki zalda anam da əyləşib, ona görə biraz həyəcanlıyam. Layihənin ideya müəllifi Lalə xanım Həmidlidir. Bu layihəni mənə təklif edəndə həqiqətən çox həyəcanlandım. Düşünürük ki, bu layihə Azərbaycan cəmiyyətinin psixoloji rifahının gücləndirilməsi üçün çox əhəmiyyətli bir layihədir. Təkrardan təşəkkür edirəm. Xoş istirahətlər dostlar. Sağ olun. Qarşılayın. Qəlbin 3 səhnəsi. Klinik psixoloq Lalə Həmidli. Salam Firuzə xanım. Əlif. Keçən həftədən bu yana biz sizinlə bir çox şeylər danışdıq, müzakirə elədik. Özünüzü necə hiss edirsiniz? İçimdə böyük bir boşluq var. Elə
hisslərim məndən axır, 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 axır. Məndən geriyə heç nə qalmır sanki. Heç kim olur? Kimə lazımdır bu heç kim? İstəyirəm Totem Psixologiya Mərkəzi haqqında qısa məlumat verim. 2020-ci ildə klinik psixoloq Lalə Həmidli tərəfindən təsis edilmişdir. Mərkəzimizin başlıca məqsədi müasir psixologiya elminin yeniliklərini həm tələbələrə, həm də bu sahə ilə maraqlanan şəxslərə, eyni zamanda psixoloji xidmətlərdən istifadə edənlərə keyfiyyətli şəkildə çatdırmaqdır. Mərkəz 4 il ərzində 10 mindən çox şəxsə, müxtəlif qurum və şirkətlərə təlimlər keçmiş və konsultasiya xidməti göstərmişdir. Təlimlər yerli və beynəlxalq səviyyədə təşkil olunmuşdur. Bu təlimlərin keçirilməsində bir çox yerli, eyni zamanda da xarici mütəxəssislər də iştirak edib. Mərkəzin fəaliyyət göstərdiyi sahələr uşaq, yeniyetmə və böyüklər üçün psixoloji seanslar və terapiyalar, loqopedik seanslar, duyu bütünləmə və psixologiyanın müxtəlif istiqamətləri üzrə təlimlərin keçirilməsindən ibarətdir. Bəsdir, cavab ver də! Cavab ver, niyə susursan, eşitmirsən? Mən bilirdim, sən bir gün çıxıb gedəcəksən, bilirdim. Sən heç vaxt o uşağı istəməmsən. Nədə heç vaxt məni istəməmsən? Sən ailə istəməmsən, ailə istəməmsən. Cavab ver! Bəsdir! Eşidirsən? Bəsdir! Mən səndən bezmişəm! Başa düşürsən? Mən səndən bezmişəm! Mən elə bu həyatdan bezmişəm! Bu uçaqdan bezmişəm! Mənim öz həyatım var! İmkan ver! Cəhənnəm olub gedim onu yaşayım! Çıx get, cəhənnəmə kimi yol var. Get, bir də qayıt o ağaclar. Çıx get! Atan daha yoxdur. Eşidirsən, yoxdur. Çıxdı, getdi, unut atanı, unut, unut. Firuzə gəncliyini, uşaqlığını insanlara özünü qurban verməklə keçir. Əlbəttə, aslı insanlar, bunlar təkcə qadınlar deyil, həm də kişilərdir. Amma əksərən biz qadınlar arasında daha çox asılıqdan əziyyət çəkənləri görürük. Çünki sosial-psixoloji xüsusiyyətlər, qadınlara verilən müxtəlif inanclar dünyanın hər yerində, eyni zamanda onların emosional olmaqları, onları hadisələrdən, insanlardan, əşyalardan asılı vəziyyətə sala bilir. Digər sponsorumuz Sürə Su şirkətinə təşəkkür edirik. 2017-ci ildən fəaliyyət göstərən bu şirkət Xaçmazın təbii bulaqlarından əldə edilən minerallarla zəngin və tam təmizlənmiş içməli suyu ev və ofislərə çatdırır. Sürə Su sağlam həyatın təbii seçimidir. Unutmayaq, su həyatdır. Həssas bir mövzuya toxunacağıq. Münasibətlər, narsist və psixopat həyat yoldaşı. Yenə nə pişirmisən? Dolma bişirmişəm sənin üçün. Bax, sənin üçün bəzənmişəm. Necəyəm? Gör nə gözəl süfrə açmışam. İstəmirsən başqa şey bişirim, hə? Sənin pişirdiyin bundan artıq olmayacaq ki, hələ bir təzəsində pişir. Niyə elə deyirsən? Mən əlimdən gələni eləmişəm. Nə dedin? Ha? Yaxın gəl. Yaxın gəl deyirəm sənə. Eşitmirsən? Təkrar elə, nə dedin? Deyirəm, əlimdən gələni eləmişəm. İndi də mənə yal. Yerini tanı. Yerini tanı. Cəhət.
səni işləndirmək istəmirəm. Mən çalışıram ki, hər şey nəyincə olsun. Sən heç şey eləməmsən. Bilirsən, sən heç nə eləməmsən. Hamısını mən sənə eləmişəm. Mən sənə öyrətmişəm necə yemək lazımdır, necə giyinmək lazımdır, kimlə necə danışmaq lazımdır. Hamısını mən sənə öyrətmişəm. Mən sənin Allahınam. Kiməm mən? Ey, mən kiməm? Səndən soruşuram. Allahım sən. Mən sənin Allahım. Mən səni çox sevirəm. Ya, sən məni sevmirsən. Sən məndən qorxursan. Bu da çox yaxşı şey, bilirsən niyə? Çünki qorxu sevgidən daha üstündür. Və bu da həmişə səni mənə bağlayacaq. Başa düşdün? Hı? Ey! Ağlayırsan sən. Sən. Gəl yanıma. Gəl yanıma. Heç kimdən qorxma. Sən ancaq məndən qorxa bilərsən. Sən ancaq məndən qorxa bilərsən. Çalış qaqla. Yaxşı. Yanındadır bizim bir rəqsimiz var idi. O necə idi? Ramba-bara-bara. Ha? Necə idi? Ramba-bara-bara. Ba-bara-bara-bara. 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 Qalx ayağa. Oxu. Ba-bara-bara-bara. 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 Kənan İsmayıl tədbirin aparıcısı. Qəlbin 3 səhnəsi çox böyük zəhmətlə ərsəyə gəlib, böyük kollektiv çalışıb. Mən özüm də bu tədbirdə aparıcı qismində iştirak edirəm, amma bir tamaşaçı kimi, iştirakçı kimi həyəcanlıyım.